Salam, hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun, əziz çarəsevərlər. Bu bal kimi gününüz şirin, havanız aydın, suyunuz sərin olsun, əziz tamaşaçılar. Bugün ayın 26-sıdır, yəni sentyabr ayının 26-sıdır və həftənin də cümə axşamıdır. Studiyamızda isə həkimlər əyləşiblər, həkimləri sizə təqdim edeyim. Həkim fitoterapevt Ulduz Hüseynova. Bilirsiniz ki, Ulduz xanım Bənövşə Yaşıl Aptekinin sahibəsidir. Həmçinin də o həkim fitoterapevtdir. Bundan başqa, demək, ikinci qonağımız İlham müəllimdir ki, İlham müəllim alım, arım, balım, pətəyim satış mərkəzinin rəhbəridir. Həmçinin də o bu rəhbəri işindən başqa balın degustasiyasından, balın xüsusi tərkibi ilə məşğul olur. Yəni ən təmiz, ən saf balı həmişə axtarmaqda davam edir. Lap elə arılar kimi, o arılar kimi işləyən bir insandır və Gülər xanım, Gülər xanım İbrahimli də terapevtdir. Bugün o verilişimizin həkim kimi qonağıdır. Herbaflora şirkətinin nümayəndəsidir. Hər biriniz xoş gəlmisiniz və mən Fikrət Musayev. Əziz tamaşaçılar, xatırladıram ki, dünən də mövzumuz demək, yuxarı tənəffüs yollarının xəstəlikləri haqqında oldu və şübhəsiz ki, bugün mövzunu davam elətdirəcəyik, bu o qədər geniş mövzudur. Yəni, hər bir xəstəlik haqqında danışanda, hansı bir orqan haqqında danışanda bizim verilişimizin imkanı çox məhdud olduğundan onu tam əhatə edə bilmirik. Amma hər halda çalışırıq ki, bu haqda sizə məlumat verək. Təkcə, məsələn, yuxarı tənəffüs yolları haqqında danışanda ağız boşluğu, burun, nəfəs alma, burun çəpərindən tutmuş, badam vəzlərindən tutmuş, qırtlaq, boğaz, bundan başqa gedir bronxlar və s. Bütün bunların hamısının özünün iş prosesi, onların xəstəlikləri, bütün bugün mövzumuz olacaq. Telefonlarımız açıqdır. Demək, telefonlarımız 492-16-20, 012 ilə 492-16-20 və 510-32-79, 510-32-79. Mən bunu özüm yavaş-yavaş deyirəm ki, burada bir neçə SMS göndərmişsiniz ki, yavaş deyim, biz də yazaq. Mən də çalışıram ki, yavaş deyim, siz də yazasınız. 510-32-79 və 492-16-20 və 69-74 SMS ünvanımız açıqdır ki, kimsə düşə bilmirsə, suallarınızı SMS-lərlə ünvanlaya bilərsiniz. Qaldı ki, söhbətimizi başlamaq üçün mən istəyirəm Gülər xanıma sözü verəm ki, Gülər xanım elə söhbətimizi davam elətdirsiniz. Buyuruz, Gülər xanım. Çox sağ olun, Fikrət müəllim. Biz tənəffüs yollarının xəstəliklərinə danışırıq. Bu çox vacib bir orqanlardır. Yəni, bunlar yuxarı və aşağı tənəffüs yollarına ayrılır. Yuxarı tənəffüs yolları ağız boşluğu, burun boşluğundan ağız boşluğuna başlayır. Sonra nəfəs aldığımız hava burun boşluğundan, ağız boşluğundan, əsnəkdən, udlaqdan keçir, qırtlağa, oradan aşağıya, nəfəs borusuna, traxeyaya, oradan isə bronxlarla birbaşa gəlir ağciyərlərə. Bronxlar şaxələnirlər, alveollarda qazlar mübadiləsi gedir. Qazlar mübadiləsi qan kapilyaları arasında gedir. Yəni aldığımız hava, havadakı oksigen kapilyalardakı qana keçir və qan kapilyalarındakı karbon qazı isə əksinə alveollara keçir və nəfəs verdiyimiz havayla bədənimizdən xaric olur. Gördüyümüz kimi tənəffüs sisteminin orqanizmada çox böyük rolu vardır. Çünki oksigensiz mühit heç bir orqanizm üçün böyük bir zərbədir. Buna görə də tənəffüs yollarının xəstəlikləri olduqda orqanizm çox əziyyət çəkir. Tənəffüs yollarının xəstəlikləri yuxarı tənəffüs yollarına başlayır. Sonradan bunun qarşısını almayanda bu yavaş-yavaş aşağı tənəffüs yollarına da keçir. Yuxarı tənəffüs yolları bizim üçün sanki bir infeksiya qapısı rolunu oynayırlar. İnfeksiyalar bunlar vasitəsilə yayılırlar. Ona görə bunları ilk elə əmələ gəldiyi andan, ilk simptom meydana çıxdığı andan biz bunun qarşısını almalıyıq ki, bu gedib aşağı tənəffüs yollarına yayılmasın, orqanizmin ümumi bir xəstəliyinə keçməsin. Nəfəsimizi burunla almağımız bizim orqanizmimiz üçün çox böyük bir əhəmiyyətə malikdir. Çünki burunda hava həm təmizlənir, həm də istilənir. Bu cür hava, yəni bizim bədənimizdə keçdikdə, bədənimizdə deməli, heç bir ziyan törətmir, amma burun tənəffüsünün pozulması isə əksinə havanın ağız vasitəsilə olan tənəffüs bizdə soyulmuş hava olur. Bu da bizim bronxlarımıza, ağciyərlərimizə keçir və sonradan xroniki xəstəliklərin yaranmasına səbəb olur. Bir şey deyərdim ki, yəni biz bu xəstəliklərin qabağını almaq, ilk növbədə bunun qabağını almalı, profilaktik eləməliyik, profilaktikasını görməliyik. Bunun üçün hələ payız girməmişdən, yaxud da ki, qış gəlməmişdən, biz heç olmasa bir ay, iki ay müddətində dərman bitkilərindən istifadə edə bilərik. Bunlara daxildir immunoteya çayı, ayrıca exinasiya otunu götürə bilərik. Çünki xəstəliklər necə yaranır?
ümumiyyətlə tənəffüs yollarının xəstəlikləri immun sistemi aşağı düşmüş adamlarda, bədəni zəif olmuş adamlarda yaranır. Araşdırsaq görərik ki, həqiqətən də bədəni möhkəm olan adamlar nisbətən gec xəstələnirlər. Soyuq dəyməyə infeksion xəstəliklərə gec tutulurlar. Bunlarla yanaşı itburnu meyvəsindən, vitaminli çaylardan geniş istifadə olunmalıdır. Bizim şəfa vitamini, onun içində deyərdim bütün vitaminlər toplanıb. Bax bunu sentyabrın elə sonlarından başlayaraq biz istifadə edə bilərik. Paralel olaraq immunoteya, Echinacea otunu qəbul edə bilərik. Əgər biz bunu eləsək 1 ay, 2 ay müddətində fasilələrlə. Çünki Echinacea otu elədir ki, bunu 3 həftədən artıq qəbul etmək olmaz. Fasilə verərik. Paralel olaraq itburnu meyvəsində qəbul etsək, bu xəstəliklərə deyərdim ki, qalib gələ bilərik. Yəni təşəkkürüm Gülər xanım, amma bir şey yaddan çıxarmayaq ki, mən hər dəfə bu sözü deyirəm. Yəni belə bir şey var da, dolmuş qab məsələsi. Hesab edin ki, bir qabı ağzınızdan doldurub və onu bax beləcə qoyursunuz stolun üstünə və onun üstünə nə qədər başlayırsınız? Tutaq ki, su tökməyə, şübhəsiz ki, mən əgər bu dolmuş stəkana suyu tökməyə çalışsam, ağzına çatandan sonra su daşıb tökülməyə başlayacaq. Yəni, o artıq qəbul olunmayacaq. Bəs nə etmək lazımdır ki, bu su qəbul olunsun, yəni həmən bir maddə. Onun üçün suyu içməliyik. Bəs bizim bədənimiz də belədir. Əgər bədənimiz sabit halda dayanıbsa, bütün günü heç bir hərəkətsiz dayanmışıqsa, bax bu qab kimi dolursa, biz də buradan bizim dediyimiz çayları, itburnunu, kəkliyotunu, nə bilim, bağa yarpağını, daha nə bilim nələri, immuntiya çayını başlayırıq qəbul eləməyə, amma bədən bunu qəbul eləməyəcək, buradan daşıb töküləcək. Nə eləmək lazımdır? Hərəkət eləmək lazımdır. Bədənimizdə yer açmaq lazımdır o dərmanların qəbuluna. Yer açmaq üçün nə eləmək lazımdır? Birinci növbədə hərəkət, hərəkət, hərəkət. Birinci növbədə bizim işimizin adı nədir? Gün ərzində bir insan 10 kilometr gəzərsə, hərəkət etmiş sayılır. Əgər 10 kilometrə yaxın piyada gəzmədinizsə, hərəkət etməmiş sayırsınız. Bu zaman nə etmək lazımdır? Ən azı, heç olmasa bir iş tapmaq lazımdır. Yəni, həmən o 10 kilometr məsafənin qət eləyən bir iş tapmaq lazımdır ki, o işdə tutaq ki, nə bilim, nə isə kəsmək, nə isə süpürmək, nə isə asmaq, nə bilim, evdə min cür iş var. İnsan özü üçün tapa bilər. Əgər kompüter arxasında, işiniz kompüter arxasındadırsa, ən azı orada müəqqəti olaraq, heç olmasa 20-30 dəqiqə, hər bir saatdan bir ayağa qalxıb, müəyyən bir hərəkətlər edib, ən azı kompüterdən aralanıb, kənara çəkilib qayıtmaq lazımdır. Yəni, bugün əsrimizin texnologiyaları əsr olduğundan demək olmur ki, işlərinizi atın, notebooklarınızı atın, tabletləri atın, kompüterləri atın və başlayın ancaq hamınız idman eləməyə. Bu mümkün deyil. Amma ən azı, heç olmasa gün ərzində hərəkəti təmin edən vasitələrdən istifadə eləməyəm. Məsələn, çox son zamanlar bunu dəfələrlə deyirəm, avtobusda mən gedib gəlməyi xoşlayıram. Və avtobusda gedərkən çox maraqlı bir şeylərə rast gəlirəm. Çox zaman sürücülər dayanacaqlarda saxlayırlar, heç 10 addım getməmiş, bir də görürsən, cavan qız və ya cavan oğlan burada saxla zəhmət olmasa, düşür və düşüb gedəndən sonra, bir 20 addımda gedəndən sonra o biri, bir cavan oğlan burada saxla zəhmət olmasa və bunu ilə da hərəkətsizliyimizi təmin edirik. Nə qədər ki, biz hərəkətsizliyimizi təmin etmiş oluruq, nə qədər tənbəllik ən böyük bəladır insan üçün və tənbəllik ən böyük fəsaddır insan üçün. Bu fəsaddan qurtulmaq üçün, bax, bu tənbəlliyə yox deməliyik. Ayaqlarımızı işlətməliyik, təkcə beynimiz işləməli deyil, bütün bədənimiz işləməlidir və bunun nəticəsi də odur ki, biz xəstələnirik. İmmun sistemimiz aşağı düşür. Bu aşağı düşən immun sistemini qaldırmaq üçün yenə də hərəkət lazımdır. Sonra isə bax bu dediyim kimi dərmanlardan, bitkilərdən və s. daxilə qəbul etmək olar. Çünki bir şey yanmasa, bir şey oradan çəkilməsə, onun yerinə nə isə doldurmaq olmaz. Bizim zənglərimiz var, telefonlarımız 510-32-79 və 492-16-20-dir və 69-74 SMS ünvanımız isə açıqdır. Alo deyək, alo. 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 Bəli. Salam, doktor. Əleyküm əssalam. Doktor, mən romatizmiyyət, miyokardit olmuşam, ondan azraf çəkirəm, ona qara istəyərdim sizə. Nə olmuşuz xanım? Romatizm xəstəliyinə tutulmuşuz. Aydın oldu. Aydın oldu. Həmşə həkimlərimiz deyirlər ki, revmatizm adında ümumiyyətlə xəstəliyi yoxdur, amma hər halda el arasında yayılıb bu söz, elə həkimlər arasında yayılıb əslində qalanda. İkinci zəngi qəbul edək. Alo. Bəli. Eşidirik sizi, buyuruz. Salam Fikrət müəllim. Əleyküm əssalam xanım. Salamlayıram sizin ətrafınızda iştirak eləyənləri. Təşəkkür edirəm, buyurun. Bizim həkimləri.
Fikret müəllim, iki aydır mənim sol tərəfimdə boşluq var, qarın boşluğu. Aha. Orada yara oldu, sırf da qızardı, sonra səpki kimi. Sonra da ya gündü, ya qaşındı, ya eləmə özündən yaram oldu. Hı-hı. Mən getdim dəri həkiminə. Bəli. Dəri həkimi dedi ki, kəməri varı dəmrodur. Dəmrodur. İki dənə də doçka belimdə oldu, həmən aha, o istiqamətdə. Aha. Hə, dedi dəmrodur. Mənə dəva, dərman, iynə, yağlı iynə zad yazmışdı, vurdurdum. Amma ağrılarım keçmir. Ağrılarım gene ağrılar başlayır. Keçmir amma dərinin yaram keçib bir balaca qalıbdır. İndi bir aydınlıq gətirərik ona. Yəni dəmirov xəstəliyi heç də təkcə. Sonra dedi ki, sinirlərindir. Necə? Sinirlər. Dedi sinirlərdən vurubdu dəmirov yarası əmələ aydın gəlib. Aydın. Oldu, sağ olun. Təşəkkür edirəm zənginiz üçün. Gülər xanım, birinci o revmatizmlə bağlı istəyirəm bir aydınlıq gətirək. Elə biz bugün danışdığımız yuxarı tənəffüs yolları xəstəlikləri deyərdim ki, sonradan revmatizmanın etiologiyasında mühüm rol olaraq angina xəstəliyi. Və angina özü müalicə olunmayanda gedib revmatizma xəstəliyini verir. Yəni ona görə mən qeyd elədim ki, bayaqları bu yuxarı tənəffüs yollarının xəstəliklərini vaxtında müalicə eləmək lazımdır ki, kəskinləşməsin, revmatizma verməsin. Revmatizmada da elədir ki, müalicə uzun müddətli getməlidir. Biz bunu bilirik. Yəni bunu il ərzində, 3 il ərzində mən məsələn burada dərman bitkilərindən deyərdim ki, mərzangilə bitkisi çox gözəl effekt verir burada. Burada revmatizm əleyhinə yığıntılarımız var. Çox gözəl effekt verir. Bunlardan istifadə eləsin. Amma yenə də bu qanındakı remaprobalar, yəni bunları mütləq seroaktiv zülalı, bunu müəyyənləşdirsin, vaxtında nəzarət eləsin. Amma profilaktik olaraq, öz müalicələrinə əlavə olaraq bizim bitkiləri qəbul eləsin. Təşəkkür edirəm. Ulduz xanım, yəqin ki, əlavəniz olmamış deyil. Buyurun. Yəni, revmatizm xəstəliyinə xanım çarə istəyir, amma bu düzgün deyil, çünki revmatizm xəstəliyi Gülər xanım dediyi kimi ciddi xəstəlikdir və uzun müddətli vaxt tələb edir. Necə ki, dərman müalicəsi onun uzun müddətlidir, müəyyən fəsillə ildə 2 dəfə, 1-3-4 il müddətində gedir, bitkilərlə də həmçinin. Bitkilərlə mümkündür. Elə insanlar var ki, onlar məsələn kimyəvi dərman götürmürlər və məcburdurlar ki, başqa vasitələrdən istifadə etsinlər. Həmin şəxslər bitkilərlə ildə 2 dəfə, 2 ay müddətində bitki qəbul edilir, bitki yığımları, əlbəttə onlara uyğun fərdi hazırlanmış bitki yığımları istifadə edirlər və yaxşı nəticəsi olur. Belə bitkilərimiz çoxdur, bunlardan istifadə edə bilərlər. Yəni, həmin tərkiblərdə biz mütləq iltihabı aradan götürən, müəyyən infeksiyalara qarşı bitkilərdən istifadə edirik, tərkibində salisilatlar olan bitkilərdən istifadə edirik, immuniteti artıran bitkilərdən istifadə edirik. Yəni, qan dövranını yaxşılaşdıran bitkilər, yəni bunlar belə bir yığım şəklində yaxşı təsir göstərir. Və onlardan, məsələn, biyən köklərini mən deyərdim, söyüdün qabığını deyərdim, onlardan istifadə etmək lazımdır. Yəni, yığımlarla bərabər həmin köklərdən də immuniteti artırmaq üçün istifadə etmək lazımdır. Bitki yığımlarımız da çoxdur revmatizm əleyhinə. Yəni, xanıma məsləhət görərdim, 2 ay müddətində dalbadal. Yəni, bir ay bitkini qəbul edir, bir həftə fasilə verir, ikinci ay yenə qəbul edir. Onları qəbul etsin, yaxşı nəticə verə bilər. Təşəkkür edirəm. İlham müəllim, hər halda revmatizm deyilən bir xəstəlik var. Bu, boğazda, belə deyək, koklarla bağlıdır, badam bəziləri ilə bağlıdır. Bəzən görürsən ki, uzun müddətli gizlənmə halları olur bu xəstəliyin. Sonra bir deyirsən, yenə də özünü bir üzə verir sonra. Məsələn, arı məhsullarından bunun müalicə vasitəsi kimi nələrdən istifadə oluna bilir? Üstəd müəllim, mən ümumiyyətlə həkimlərin dediklərinə tam razıyam ki, immunitet zəifliyi görsənməyən xəstəliklər sırasında olduğundan, yəni bunu çox adam sonradan başa düşür ki, immunitet zəifliyi var. Amma gözləmək lazımdır, ölkə həkimlər müayinə etsin, immunitetin zəifliyi haqqında onlara məlumat versin. Mütəmadi olaraq təbii bitkilərdən və yaxud da arı məhsullarından istifadə etməklə immuniteti gücləndirmək olar. İmmuniteti güclü olan insanlarda dediyimiz nəfəs yolları xəstəlikləri demək olar ki, özünü göstərmir və yaxud ki, gec təsir edir. Bunun üçün yəni, propolisdən, yəni ildə 1-2 dəfə sağlam insanlarda profilaktik məqsədlə istifadə etmələri məsləhət görülür. Bunun spirtdə, 70% spirtdə məhlulunu biz hazırlamışıq. Ayda, demək, 2 aydan bir, belə deyək də, bir həftə qəbul eləsələr, xeyli immunitetlərini gücləndirmiş olurlar və propolisin özü bildiyimiz kimi bakteriya, virus, parazit əlində çox güclü təsirə malikdir.
Və yaxud propolisin özünü çeynəmək ilə, yəni ki, yenə də həmin viruslara qarşı mübarizə aparmaq mümkündür. Amma İlham müəllim, bir şey deyim ki, o çeynəmək deyirsiniz, mən dəfələrlə, o biraz mum tərkiblidir, suda həll olmur da özü. Biraz çətin... Suda həll olmaq, biz onu artıq hazırlamışıq, yəni suda variantı hazırlamışıq, bəli. Yəni, bunun qaydası spirtdə həll olmuş çöküntünün suda təzdən onu həll eləyəndən sonra artıq orada spirt tərkibli yox, su ilə qarışmış halda istifadə eləmək olur. Ondan əlavə, mən bura bu ildən etibarən bizdə Fitakovda belə bir məhsullar artıq olacaq. Yəni, xəstəklərin, müxtəlif xəstəklərə qarşı təbii otlarla birgə bal əsasında hazırlanmış məhsullar, dietik qida əlavələri sayılır. Mən bugün bilərəkdən mövzu ilə bağlı bu bronxlarla bağlı, ümumiyyətlə, yuxarı tənəfəs yollarla bağlı belə bir məhsul hazırlanıb apiterapevt həkimlərimiz tərəfindən. Bunun tərkibi əsası bal olmaqla biyan bitkisi, gül xətmi, kəkotu, raziyana, çoban yastığı, nanə və propolisdən ibarətdir. Yəni, fitoterapevt həkimlərimizə təsdiq edə bilər ki, bu bitkilər sırf boğaz nəfəs yolları xəstəklərində çox güclü effektə malikdir. Balla bir yerdə çox məqsədyönlü şəkildə bu xəstəklərin qarşısını almaq üçün effekt verir. Məsələt olar ki, belə məhsullardan istifadə edəsinlər və yaxud da ki, propolisin balın tərkibi, sadəcə propolis və bal tərkibi istifadə edəməklə bu xəstəklərə qarşı güclü immunitet yaratmaq olar. Və əgər sizə bu məhsullar lazımdırsa və bu məhsulların əldə olunmasında çətinlik çəkirsinizsə, o zaman fitoklublara müraciət edin. İlham müəllim özü də fitoklublardan birində, orada satış mərkəzində əyləşir. Fitoklublara müraciət edin. Belə ki, fitoklubların da nömrəsini xatırlada bilərəm ki, 012-561-8501, 012-492-2346, bir daha xatırladıram, 012-561-8501, 012-492-2346. Bundan başqa Bənövşə Yaşıl Aptekinin də nömrəsini xatırladıram ki, Bənövşə Yaşıl Aptekinin də nömrəsi 012-492-2953-dür. Belə ki, bütün bu məhsulları, adlarını sadaladığımız məhsulların hamısı həm Bənövşə Yaşıl Aptekində, həm də fitoklublarda mövcuddur. Həmçinin də orada mütəxəssislər var. Hal-hazırda isə fitoklublardan birində, məsələn, 012-561-8501 nömrəsində Elnur Həkim və Gülər xanım da, deyəsən, siz də əyləşirsiniz də orada. Elnur Həkim və Gülər xanım da hər ikisi xəstələri qəbul edib baxa bilərlər. Yəni, onlara müəyyən bir təyinat və yaxud da hansı məsləhətlər verə bilərlər ki, bu məsləhətlərin əsasında da orada olan məhsullardan doğru-dürüst istifadə edə biləsinlər və müalicələrini doğru-dürüst apara bilsinlər. Odur ki, fitoklublara müraciət eləsəz, orada demək, profesional, çox korrekt həkimlər var ki, bu həkimlər sizə həmçinin də Bənövşə Yaşıl Aptekində də Ulduz xanıma müraciət eləsəz, sizə kifayət qədər tutarlı, lazımı məsləhətlər və müalicə vasitələrindən istifadə etmək qaydalarını öyrədəcək. Mən adətən buradan deyirik, siz də sonra mənə, necə deyim, yolda, evdə tez-tez zəng edib soruşursunuz ki, bunu necə hazırlayaq, bunu. Yaxşı olardı ki, bunların hazırlanması üçün deyir, belə bir şey var. Getdim, gördüm və qələbə çaldım. Yəni, bir yerə getmək lazımdır, sonra onu görmək lazımdır, orada qələbə çalmalı. Yolda mən, yolda, təsadüfən, avtobusda və yaxud da tələsik getdiyim yerdə məndən soruşursunuz və mən də məcbur olub müəyyən sözlər deyirəm, amma bütün bunların hamısı bir qədər qeyri-profesional yanaşmadır, yəni insanın öz canına, öz sağlamlığına, öz xəstəliyinə. Odur ki, yaxşı olar ki, yəni Allaha şükür, bugün fitoterapevtlərimiz var, həkimlərimiz var, ağıllı, savadlı, ziyalı həkimlərimiz var. Odur ki, həkimlərə müraciət edin və dərman bitkilərdə Azərbaycanda kifayət qədər gözəl istehsal olunur Herbaflora şirkət tərəfindən. Biz qısa reklam fasiləsinə ayrılırıq, əziz tamaşaçılar. Reklamlardan sonra yenə bir yerdə olacaq, bizdən ayrılmayın. Reklam vaxtını sürətlə keçir. Bura Fitanad limanadlarının avtomatlaşdırılmış istehsalı müəssisəsidir.